Mən onun gözünə baxmaqdan qabaq dönüb əcəlimin gözün görmüşəm. Siz ancaq görmüsüz yaşamağımı, mən isə ölümün özün görmüşəm. Biz ana bətinində qarşılaşmışıq, orada Əzrailin əlin sıxmışam. İlk dəfə ölümdən sonra olan həyatım üçün çox darıxmışam. Qəbirsiz bir ölüm istəmişəm mən, bədənim illərlə davada qalsın. Qoymaram əlimi, qolumu sıxıb, kəfən azadlığımı əlimdən alsın. Köç etsin bədənim ruhumu atıb, durna qatarı tək düzülsün göyə. Köç etsin bu soyuq ruhumdan mənim, göylərdə qurduğum isti ölkəyə. Bəzəyim cənnətin hər köşəsini, laləli sinəmin çiçəkləri ilə. Qoşub buludlara gözümün yaşın, ağlayım Allahın mələkləri ilə. İsinsin torpağın üstündə qəbrim, desinlər yaz gəlib, daha qış deyil. Göydən süzülürsə bulanlıq sular, bir şəhid ağlayır, bu yağış deyil. Bir şəhid ağlayır, bu yağış deyil.